özlü təqdim edin. Mən Rəşidov Cəliyev. Bəli, 30 ilə yaxındır ki, bu evdə yaşayıram. Bu evi də nə zülmünə tikibərsi gətirmişəm. İndi 5-6 ildir ki, bu Lüksom tikinti şirkəti olmazın işkəncələr verir bizə. Zorla evimizi sökürlər. Qəzalı və cəsi salıblar hər tərəfdən. İndi yaşamaq mümkün deyil. İçərisində yaşaya bilmir. Hər tərəfdən su axıdır, divarlarımın altını dağıdırlar ki, ev qəzalı vəzifə düşsün, uçsun. Danışıqların, heç bir danışıqlara getmirlər. Bunlar istəyirlər ki, deməli, heç bir mənim olan kvadratımın yarısının ağzını ödəməklə məni buradan zorla çıxartmaq istəyirlər. Harada şikayət edirəm, baxan yoxdur. Şirkətin rəhbəri də zabir. Deyir ki, bütün adiyyat orqanlarının haqqını vermişəm. Ona görə heç şeyindən narahat deyiləm. İndi axırıncı mərhələ gəlib çıxıbdır məhkəmələrə. İşimiz məhkəmədədir. Nərman rayon məhkəməsi bunların tapşırığı ilə, Nərman rayon icra hikmiyyətinin tapşırığı ilə bunların istədiyini qərarı yerinə yetirdi və mən evimin dəyərlə qat-qat aşağı dəyərlə məhkəmə qərarı çıxartdı. Ümumi nə qədər dəyər qoyublar bu evə, sizin evə? 265 min dəyər qoyublar. O dəyər də heç mənim kvadratımın yarıdan azını da ödəmir. Neçə kvadratdır? 450 kvadratdır. Mən 3 ailə, 2 uşağımla özüm bura rahat yerləşirəm. Hər mərtəbədə 3 mərtəbəli evdir. Hər mərtəbəsində hamamım, tuvaletim, kuknam, hər cür şəraitim var. Bunlar məni bir dənə, iki dənə otaqla buradan çıxartmaq istəyirlər. İndi də işimiz apellyasiya məhkəməsindədir. Apellyasiya məhkəməsi də görənə qərar çıxacaq. Amma şirkətin təsisçidir ki, məhkəmələri də almışıq. Sən onsuz olduğumuzsan, xeyri yoxdur. Neynəsində xeyri yoxdur. Ona görə qalmışıq, belə çıxılmaz. Məhkəmədə ekspertiza rəyi olunmu? Məhkəmədə rayon məhkəməsində ekspertiza rəyi olub, rayon məhkəməsində. Ekspertiza rəyi, ekspertizan da ələ alıblar, şey deyiblər. Ekspertizan da rəyi ələ alıblar, qiymətləndirməni də ələ alıblar. Gəlib mənim gözümün qabağında kəmərləri, fundamentə baxa-baxa gedib yalıb ki, nə kəmər var, nə fundament var. Ev dayanıqsızdır. Bunların hamısını pulla deyir, ələ almışım. Yəqin ki, burada digər qonşular da olur. Onlar necə? Razı qalınmı, köçüntüdən? Xeyr, xeyr. Oradakı qonşuları mənə ödəyir, yanındakı qonşunun başına olmaz işgəncələr açdılar. Evini gecə ilə dağıtdılar, özünün katlavana saldılar. Yazılın uşaqları, ailəsi xəstə düşdü. Axırda məcbur olub, bunlar deyənlə razılaşıb getdi. İndi həmin işləri mənə başmasınlar. Ailədə uşaqlar, özümüz xəstə düşmüşük. Bunların haqsız, ədalətsiz işlərimiz batmıyor. Sizin tələbiniz nədir? Tələbim budur ki, mənim kvadratıma uyğun, dövlət rüsumu nədir? Onunla mənim rüsumu ödəsinlər, mən də gəlim ailəmə, uşaqlarıma yerləşdirməyə bir yuva qurum. Tələbim odur. İndi bax, göründüyü kimi burada təksizin ev qalıb, yəni bu... Böyle. Elə çıxır ki, bu binasının ev həyətinə düşür. Bunlar mənim işimi məhkəməyə veriblər deyib, məhkəməyə də arxındırlar deyib, çox yerlərə mənim işimə görə pul töküblər deyib, məhkəmələrə pul verərik, sənə vermərik. O deyib, mənim qonşularım var, 200 kvadratı 250 kvadrat veriblər. 200 kvadratı 250 kvadrat veriblər. Mənim 450 kvadratıma bula 200 kvadrat verir. İndi göstərə bilərsinizmə, içərdən göstərə bilərsinizmə vəziyyəti dediyiniz? Göstərəm. Bu evimin bir tərəfidir. O keçəyindir, o biri ikinci tərəfindir, yan tərəfindən baxın. Hər tərəfini bağlayıblar, nə binamın yanına keçib özüm baxa bilirəm, nə remont eləyə bilirəm, dağıdıb tökürlər. İndi bu yandan baxın. Baxın. Görün nə günə sağıblar. Cəzalı vəziyyət yaradı. Evimin üstə kamera qoymuşam, kameralar qoymuşam ki, keçib divarlarımız yanlıq vurmasınlar, maskalı şəxs keçib damın üstünə, tikintidən. Bütün kameralarımı qırıb, 8 dənə kameramı qırıb aparıb, uğurlayıb. Polis də təhqiqat aparmır, deyib, burada cinayət işi yoxdur. Bu hələ belə işdir. Tozdan qorunmaq üçün gəl maska taxıbdır, qara maskada. Ağzınıza
adətən tikinti şirkətləri kiməsə bağlı olur. Yəni bu tikinti şirkətinin kimlərsə bağlılığın haqqında nəsə bilirsiniz? Bilmirəm, mən eşitmişəm ki, Qorxmaz keçmiş Azərsuyun rəisinə Qorxmaza bağlıdır, amma toşun bilmirəm ki, kimə bağlıdır. İndi hal-hazırda Qorxmazın adı hallanır. Burada hal-hazırda rəhbər kimsə var? Hal-hazırda rəhbər təsisçi Zabir adında bir şəxs. Siz onlara sonuncu dəfə nə vaxt müraciət etmişsiniz? Sonuncu dəfə bu günlərdə polisin 18-ci bölmənin rəisi göndərmişdi ki, gedin söhbət edin. Dedi ki, gedin ölçün onların nümayəndəsinə, neçə kvadratsa onu ödəsinlər. Ölçməyə qoymadı Zabir, təsisçi qoymadı ki, bu bir dəfə ölçülübdür. Öz adamlarını gətirib 200 kvadrat ölçüblər, mənim 4 mərtəbəli evimi 200 kvadrat ölçüblər. Deyir ki, bu dəfə ölçməyə qoymadı. Və bütün şeyləri rədd elədi də. Özəl qiymətləndirmə şirkətləri var. Özəl qiymət... Bəli. Onlar nə qədər ölçüblər? Bəli, ölçüblər. Heç bir qəzalı vəziyyət olmayıb mən də içərdə. Əvvəldən ölçdürmüşəm, yoxlatdırmışam. Qiymət də kəsib, qiymətləndirmə də gəlib, mən 850 min qiymət kəsibdir. Özəl. Məhkəməyə təqdim etmişsiniz, deyil mi? Etmişəm, məhkəməyə təqdim etmişəm. Amma Nərmanov rayonun məhkəməsi Gültəkin Əsədova heç o verdiklərimi bütün hamısını kənara tulladı. Onların dediyi şeylə mən işimi həll elədi. Onlar nə demişdi, o cürdə mən işimi həll elədi. Bu iş məhkəmədə, yəni apellyasiya məhkəməsi də onların xeyrinə qərar qəbul etsə, yəqin ki, ali məhkəməyə verəcək. Yəqin ki. Bundan sonra nə fikirləşirsiniz? Yəni, nəsə ədalət gözləyirsiniz bu məhkəmələrdən? Mən fikirləşirəm ki, hər halda ədalət yerini tapacaq məhkəmələrdə, apellyasiyada da, ali məhkəmədə. Gözləyirəm ki, ədalət, haqq ədalət özün yerini tapa biləcək. İndi o qalıb Allahın işinə. Birdən burada olmasa, Avropa məhkəməsi... Olmasa, əlbəttə, İnsan Haqları Məhkəməsində, Avropa Məhkəməsində kimi, axıra kimi də gedəcəm. Axıra kimi də gedəcəm, öz haqqımı, öz aləmin haqqını mən tələ biləcəm. Mən haramçılıqla bir manat da qazanmamışam. Alın tərimlə, uşaqlarımın zəhməti ilə bu evi tiymişəm və öz haqqımı da beləsi insanlara mən gedizdirmək istəmirəm.